Ukrainanın müdafiə naziri Aleksey Reznikov Almaniyanın Ukraynaya Taurus qanadlı raketlərinin tədarükü barədə danışıb. Reznikov bu məsələdə əminliyini dilə gətirib. Stats: Mən həqiqətən bu məsələdə optimistəm və gələcəkdə Almaniyadan Taurus alacağımıza inanıram. Müdafiə naziri qanadlı raketlərin Ukraynaya veriləcəyi vaxtı açıqlamasa da, bu müddətin 1 ildən tez olacağını düşündüyünü qeyd eləyib. Xatırladaq ki, bir müddətdə Ukrayna Almaniyadan Avruposkanatlı raketlər istəyir, lakin Almaniya kansleri Olaf Scholz Ukraynanı bu silahla təmin etməkdən çəkinir. Qanadlı raketlərin Rusiya ərazisinə də çata biləcəyi ilə bağlı narahatlıqlar var.